Şamaxıda evdən kişi meyti tapılıb. Axşam saatlarında Şamaxı rayonunun Məmməd Hüseyn Şəhriyar küçəsi 27 ünvanında kişi meyti aşkarlanıb. Şamaxı polisi hadisə baş verən ünvana gəlib araşdırma zamanı məlum olub ki, ölən şəxs Şamaxı rayon sakini 58 yaşlı Şirvani Şirzad Mikayloğludur. Qonşuların dediyinə görə ağır xəstəlikdən əziyyət çəkən Şirzad Şirvani tək yaşayırdı. Elə ölümünə səbəb də xəstəlik ehtimal olunur. Faktla bağlı araşdırma aparılır. Pərvanə Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.